Sual olunur, riyazi biliklərin hərbi xidmətdə tətbiqini necə təsəvvür edirsiniz? Bu tədqiqat sualı kimi biz bunu araşdıraq, görək riyazi biliklər hərbi xidmətdə necə tətbiq olunur və necə təsəvvür edirik onu. Bunun üçün fərqləri götürürük, bir dənə çevrə çəkirik. Artıq bəlkə bizə lazım deyil. Bu çevrənin uzunluğunun nə qədər olduğu biz artıq riyaziyyat dərslərində öyrənmişik. Çevrənin uzunluğu ölçülür. C bərabərdir. Çevrənin uzunluğu 2 pi-r. Pi müəyyən olunmuş bir rəqəmdir. 3/14-dür. 2-ni davranda 3/14-də alınır 6/28. O da təqribən eləyir. C bərabər, təqribən 6 r. Bu oldu çevrənin uzunluğu. Bu çevrənin uzunluğunu biz bildikdən sonra biz çevrəni bərabər radiuslara bölək. Bunu bölürlər 6000 bərabər hissəyə bölürlər. 6000 bərabər hissəyə böləndən sonra 6000-də bir hissəsini götürürük və onun hesablamasını aparırıq. N hesablamasını aparacağıq 6000-də bir hissəsini və o hesablamanı aparmaqdan ötürü çevrənin uzunluğu bölünəcək 6000-ə. Və çevrənin uzunluğu biz bilirik ki 6 r-dir. 6 r-i 6000-ə böləcəyik. Bu da olacaq 1/1 r. Yəni bizim bu hissəmiz 1/1, o da yazılışı 0,01 alacaq. Biz bu çevrənin hər hansı bir hissəsini götürürük. Bu hissədə bir minlik yox, bir neçə minliklər var. Və bu bir neçə minliklər B adlandıraq, radius isə M adlandıraq. Onda alınacaq ki, bu M hissəsi olanda bir hissəsi M bölü 1000 adlanacaq. Bayaqlar 1000-də R idi, indi 1000-də M oldu bu hissəsi. Bəs bütün bir bu götürdüyümüz hissə çevrənin hissəsi nə qədər olacaq? Bunu adlandıraq H, hündürlüyü alınan və yaxud enlik. Biz bunu tapmaq üçün düsturu burada çıxardırıq. H bərabərdir, M bölünsün 1000, vurulsun B qədər artan buzağa. B qədər artan buzağa. Gəlin baxaq görək burada adlar nədir. H, hədəfin, əşyanın hündürlüyü və ya eni metrlə ölçülür. Bu nə deməkdir? Yəni çevrə müstəvi formasında ola bilər, perpendikulyar formada ola bilər. Bir var, bu istiqamətdə olanda bu hündürlük sayılır, hədəfə qədər olan hündürlük. Və yaxud da yanına olanda bu olacaqdır eninə tərəf və deməli hədəfin enini ölçür və metrlə ölçür. Deməli, H həmişə metrlə yazılır. M, bayaqla adlandırdıq radiusuydu, biz onu məsafə adlandırırıq. Hədəfə, əşyaya qədər olan məsafə, bu da metrlə ölçülür. B, hədəfin əşyanın hansı buzaq altında görülməsidir. Yəni ki, B, əşya hansı buzaq altında görünür? O buzağın 1 minlikdir, 2 minlikdir, 3 minlikdir, neçə minlikdir? B saydadır, B qədərdir, B dəfədir. Yəni, bunun B minliklərlə ölçülür. Biz indi düsturu aldıq və həmin düstura görə məsələlər həll edirik. Bir nümunəvi biz göstərək. Deməli, müşahidəçi tank görür. Tankın görmə buzağı 0,05-dir. Tankın hündürlüyü 2,40 m-dir. Deməli, bu bizə lazım məsafəni tapmaq. Məsafəni tapmaq üçün biz nəyi bilməliyik birinci növbədə? Nələrimiz var bizdə əldə olan? H varmı? Var, bəli, hündürlük 2,40. B bucaq varmı? Bəli, var. 0,01. M məsafə yoxdur. Bəs bunu tapmaq üçün düsturdan bir istifadə edəcəyik. Bu düstur məsafə bərabərdir. Hündürlük vurulsun 1000 bölünsün bucağa. O da bərabərdir. 2,40 vurulsun 1000-ə bölünsün 5. 0,05, yəni 1000-də 5-dir. O 5 rəqəmi kimi yazılır. Yəni 1 minlik, 2 minlik, 3 minlik, 4 minlik, 5 minlikdir. Ona görə 5 yazılır. Yəni 1000-də 1 yox, burada 5 minlik kimi 5 rəqəmi yazılır. O da bərabərdir. Cavab alındı 480 metr. Deməli, tanka qədər olan məsafə 480 metrdir. Bu oldu
hədəfin hündürlüyünə görə hesablamaq. Bir də var ki, eninə görə hesablamaq. Burada biz görürük ki, məsafə var, bucaq var. Bu məsafə nə qədər? Artıq bu məsafə ilə bu məsafəni qarşılaşdırmaq lazım deyil. Bu məsafə radiusları idi, biz M adlandırdıq. Bu isə enlikdir. Çevrə elə bil ki, qövs var, bu qayda çevrədir. Bu çevrənin radiuslarıdır və bu hissəsinin, bu kəsiyinin biz enini ölçəcəyik. Yəni, bayaqlar biz hündürlüyü ölçürdük, çevrəmiz bu qaydaydı, biz bu hissəsini ölçdük. İndi isə biz çevrənin, bu cürə çevrənin bu hissəsini ölçəcəyik. Mərkəzi radiusdan bərabər radiuslardır, məsafələrdir 900 metr, bucaq var, iki ağac arasındakı məsafəni ölçəcəyik. Bunun üçün bizə nə məlumdur? M bərabər 900 metr, məsafə bərabərdir, hər ikisə eyni məsafədə 900 metr. Bucaq məlumdur. 0.30 bucağı tapmalıyıq enliyi. Yenə təkrar edirəm, enlik. Bayaqlar biz tapırdıq nəyi? Hündürlük var idi, məsafəni tapırdıq, M-i tapırdıq. Çevrəmiz dəyirmi idi. Ancaq indi çevrəmiz bizim çevrəmiz indi. Bu istiqamətdədir. Gözümüzün önündə paralel istiqamətdədir və biz o çevrənin enliyini hesablayacaq. Haşı tapmaqdan ötürü, enliyi tapmaqdan ötürü, düsturu biz bayaqlar öyrənmişdik. Enlik və yaxud hündürlük bərabərdir. En bulunsun, məsafə bulunsun, buzaq bölünsün minə. O da 900 metrən vururuq 30-a, 30 minliyə, bölürük minə, cavab alınır 27 metr. Deməli, kağız arasındakı məsafə 27 metrdir. Ümid edirəm ki, videom yararlı olar. Hər birinizə diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.